Azərbaycanda gündəmi silkələyən xəbər əvvəlcə biri, sonra digəri qərar verdi. Sanki sövdələşmiş kimi. Azərsel və Baksel bu həftə cəmiyyətin müəyyən kəsiminin etirazına səbəb verdilər. O həddə ki, sosial şəbəkələrdə hətta boykot çağırışları belə səsləndi. Bu etiraz daha çox Azərsel üçün eşidildi. Bunun şirkətin istifadəçi sayına təsir edib etməyəcəyini zaman göstərəcək. Bu iki mobil operator Azərbaycanda mobil rabitə xidməti bazarında əhəmiyyətli pay sahibidir. Bu isə onlara istədikləri qərarı vermək imkanı yaradır. Məsələnin digər tərəfi, mayın 31-də öz saytlarında açıqladıkları məlumata Azərsel rəsmiləri 4 gün sonra etirazlar fonunda mövqe bildirdilər. Amma yenə də çoxları yeni qaydaların nədən ibarət olduğunu tam anlaya bilmədi. Ardından oxşar qərarı Baksel verdi. Nəticədə onların bu qərarından zərər görən xüsusilə az təminatlı istifadəçilərdir. İki mobil operatorun yeniliyi həm də sual yaradır. Azərsel və Baksel sövdələşibmi? Bu qərar qanunun pozulmasıdırmı? Hamısını süjetimizdən biləcəksiniz. Bu boykot çağırışları ölkənin əsas mobil operatorlarından biri Azərselə qarşıdır. Abunəçilər insanları adı çəkilən şirkətin xidmətlərindən imtina etməyə çağırırlar. Onları narazı salan Azərselin yeni qaydalarıdır. İyulun 1-dən balans 1 manat artırıldıqda bundan 1 gün, 2 manat artırıldıqda 2 gün, 25 manat artırıldıqda 25 gün istifadə edə biləcəksiniz. Əvvəl isə 1 manat yüklədikdə bu məbləğdən 7 gün ərzində istifadə etmək mümkün idi. İyunun 19-dan isə tarif paketindən istifadə müddəti bitdikdən sonra paket yenilənməzsə xəttiniz bir tərəfli bağlanacaq. Açıq qalan suallarla bağlı Azərselə müraciət etdik. Amma şirkətdən yazılı verilən cavab saytlarında dərc olunan məlumatla eynilik təşkil etdi. Şirkət APS dəyişikliyi belə izah edib. Sistem tərəfindən əgər yenilənmə baş verən zaman balansınızda kifayət qədər məbləğ olmayacaqsa, tarifiniz yenilənməyəcək. Əlbəttə ki, danışıq zəng edə bilməyəcəksiniz və istifadə edə bilməyəcəksiniz. Yenidən balansınıza yüklədiyiniz zaman tarif avtomatik olaraq yenilənərək davam edəcəksiniz. Azərselin yeni qaydalarından bir neçə gün keçməmiş digər böyük mobil operator Baksel də eyni addımı atdı. Yeni qaydalara əsasən iyulun 4-dən abunəçilər nömrənin açıq qalma müddətini yalnız balans artırmaqla deyil, həm də tarifin abunə haqqını ödəməklə uzada biləcəklər. Bu o deməkdir ki, abunəçi xəttin 30 gün açıq qalmasını istəyirsə, sadəcə ona uyğun tariflərdən birini seçib abunə haqqını ödəməlidir. Bakselə ünvanladığımız müraciət isə cavabsız qaldı. Qiymətlərin artması insanların cibinə təsir edir. Yəni, haqlı olaraq onlar da buna etiraz edirlər ki, qiymətlər müəyyən tariflərdə dəyişiklik olubdur. Bu, şirkətlərin özünün də kommunikasiyasında da ictimaiyyətə müəyyən qədər dolğun məlumat vermədiklərinə görə belə bir böhran vəziyyəti yaranır. Mobil operatorlar dəyişikliyi xidmət səviyyəsinin artırılması ilə əsaslandırırlar. Ancaq ölkənin iki əsas mobil operatorunun eyni vaxtda dəyişikliyi qərarı inhisar sövdələşməsi ilə bağlı şübhələri gündəmə gətirir. Onu da bildirək ki, 2023-cü ilin rəqəmlərinə görə Azərsel bazarda 48%, Baksel isə 28% paya malikdir. Mobil operator bazarının iştirakçısı böyük paya malik olduğuna görə və ən azından 35%-dən çox paya malik olduğuna görə onun fəaliyyəti araşdırılmalıdır ki, qiymət artımı hansı əsaslara görə verilib? Çünki rəqabət məcəlləsinə görə əgər hökmran mövqeyə malik şəxs öz mövqeyindən sui-istifadə edərək qiymət artımına gedərsə, bu artıq rəqabət məcəlləsinin pozulması hesab olunacaq. İstehlak Bazarları Nəzarət və Antisar Agentliyi rəqabət məcəlləsinə uyğun olaraq subyektin verdiyi bu qiymət qərarını araşdırmalıdır. Azərbaycanda operator və provayderlərin fəaliyyətini tənzimlənməsi Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi tərəfindən həyata keçirilir. Lakin Nazirlik qiymət məsələsini tənzimləmir. Operator və provayderlər təqdim etdikləri xidmətlərin qiymətlərini özləri təyin edə bilərlər. Müraciət ünvanladığımız Anti-İnsar və İstehlak Bazarına Nəzarət Dövlət Agentliyindən belə deyilir. Rəqabət qanunvericiliyinə nəzarəti həyata keçirən orqan qismində Azərbaycan Respublikasının prezidenti yanında Anti-İnsar və İstehlak Bazarına Nəzarət Dövlət Agentliyi tərəfindən müvafiq bazarlarda rəqabətin məhdudlaşdırılması hallarının aşkarlanması və aradan qaldırılması ilə bağlı mütəmadi monitorinqlər həyata keçirilir. Əgər rəqabət qanunvericiliyinin pozulması halları aşkar edilərsə, rəqabət orqanı tərəfindən qanuna müvafiq tədbirlər həyata keçirilir. Ekspertlər isə insar hallarının qarşısını almaq üçün bazarda rəqabətin artmasını, yeni oyunçuların bazara daxil olmasını vacib hesab edirlər.
Təbii ki, mobil rabitə operatorlarının sayının artırılması məsələsi də bu lisenziyalı fəaliyyətdir. Əgər dövlət hesab edir ki, buradakı rəqabətin hazırki vəziyyəti cəmiyyətin tələbatlarını yaxşı şəkildə ödəyəcək vəziyyətdə deyil, yeni oyunçulara da lisenziya verə bilər. Yəni bu da dövlətin bazarı tənzimləməsi üçün ata biləcəyi növbəti addımdır. Amma nəzərə alaq ki, mobil operatorlar bazarında böyük investisiyalara ehtiyac var, böyük kapital qoyuluşuna ehtiyac var. Bu baxımdan yəni bu bazara növbəti oyunçunun girməməyə maraqlı olması da hələn başqa sualdır. Qonşu ölkələrlə müqayisədə mobil xidmətlərin qiymətləri arasında fərq nəzərə çarpacaq dərəcədədir. Belə ki, Azərbaycanda 5 GB 300 dəqiqə 5.90 dollara təklif edilirsə, eyni paket Gürcüstanda 3.50 dollaradır. Bu paketin 2 qatı, yəni 10 GB 1000 dəqiqə Türkiyədə 4.90 dollar, Rusiyada 5.50 dollar, İranda isə 0.90 dollardır. Türkiyədə və Avropa ölkələrində biz müəyyən deməli şirkətlərin, bu cür məsələn Azərsel, Baksel kimi şirkətlərin deməli öz istifadəçilərinə xüsusi paketlər təqdim edildiyini görürük. Yəni məsələn deyək ki, tələbələrə özəl və yaxud təqaüdçülərə özəl və yaxud az təminatlı ailələrə özəl müəyyən paketlər təqdim edir. Amma bizdə bir ümumiləşdirmə vardır. Yəni bir növ imkanı olan üçün də, imkanı olmayan üçün də eyni paketlər təqdim olunur və bu da yenə də dediyim kimi az təminatlı ailələrin bu paketləri almasını çətinləşdirir və onlar üçün müəyyən problemlər yaradır. Atalar deyib ki, danışmaq gümüşdürsə, susmaq qızıldır. Belə görünür, mobil operatorların dəyişiklikləri də bəzi abunəçiləri ciblərinə qənaət etmək üçün az danışıb çox susmaq qərarına gətirəcək.